Salam, hər vaxtınız xeyir olsun, əziz tamaşaçılar və dəyərli izləyicilərimiz. Hər birinizi Kesal İnternet Televiziyasının efirindən salamlayıram. Bizimlə siyasi baxış verişini izləyirsiniz. Əziz tamaşaçılar, mövzumuzu və aktual suallarımızı studiyamızın qonağı ilə müzakirə edib cavablandıracaq. Qonağımız Milli Məclisin deputatı Bəhruz Mühərrəmovdur. Xoş gəlmişsiniz, Bəhruz müəllim. Xoş gördük. Dəvətimizi qəbul edib gəldiyi üçün təşəkkür edirəm. Bəhruz müəllim, bildiyimiz kimi martın 12-sində Gülüstan sarayında Prezident İlham Əliyevin himayəsi altında Nizami Gəncəvi Beynəlxalq Mərkəzinin təşkilatçılığı ilə keçid dövründə olan dünyada fikir ayrılıqlarının aradan qaldırılması mövzusunda 13-cü Qlobal Bakı forumu keçirilmişdi. Ümumiyyətlə, bu forumun Azərbaycan diplomatiyasına təsiri barədə fikrinizi öyrənmək istərdik. Buyurun, nə demək istərdiniz? Təşəkkür edirəm bir daha. Əvvəlcə ondan başlayaq ki, Azərbaycan əslində Vətən müharibəsi və terror tədbirlərində yeni reallıqlar yaratması ilə dünya siyasətində daha çox önə çıxsa da, bundan daha öncə, yəni hələ 2000-ci illərin əvvəllərindən etibarən Cənab İlham Əliyevin həyata keçirdiyi çoxsaylı iqtisadi layihələr, o cümlədən geosiyasi əhəmiyyət daşıyan infrastruktur layihələri, həmçinin ölkənin xarici siyasət kursunun çox vektorlu istiqamətə əsaslanması və Azərbaycanın siyasi, iqtisadi cəhətdən tam müstəqilliyinin təmin olunması dünyanın enerji təhlükəsizliyində bu və digər formada rol almağa başlaması əslində bizim nüfuzumuzun, necə deyərlər, dirşəldiyi dövrlərdir və həmin dövrdən etibarən Azərbaycan, xüsusən 2010-cu illərdən etibarən Azərbaycan tədricən bölgədə özünün rolunu möhkəmləndirməklə bərabər həm də qlobal siyasətdə özümüzün sözümüzü həm deyə biləcəyimiz, həm də ədalətli nizam quruculuğu istiqamətində platformalar axtarışında olub və bu tip platformalardan biri kimi məhz Nizami Gəncəvi deməli mərkəzinin müvafiq Bakı Qlobal Forumu möhtərəm prezidentin himayəsi altında çox önəmli bir platforma rolu oynamağa başlayıb. Əvvəlki dövrlərdə forumun təşkilat istiqamətlərinə və müzakirə mövzularına biz diqqət etsək görərik ki, əslində forum hər zaman öz dövründə hər il həmin il üçün aktual olan, həmin dövr üçün aktual olan prosesləri çoxlarından daha öncə qabaqlayır və bir növ, bir mənalı yol xəritəsi istiqaməti müəyyən edir. Biz ötən dövr ərzində istər qlobal siyasətdə istiqamətlərin müəyyənləşməsi, iqtisadi böhranlar dövründə, eyni zamanda pandemiya dövründə, sonraki dövrdə müharibələr dövründə, eyni zamanda sülh quruculuq prosesində Azərbaycan məhz Bakı Qlobal Forumunu önəmli platforma kimi həm istifadə edə bilib, həm də dünyanın geosiyasi konfiqurasiyasının dəyişkənliyi fonunda müəyyən yönverici bir platformaya çevirə bilib. Bu mənada mən bir məqamı da qeyd edim. Bax, elə sonuncu, hazırda keçirilən 13-cü Bakı Qlobal Forumu da məhz keçid dövrü adlanması, qütblər arası qarşıdurmanın indiki mərhələsində, bəli, keçid o məqamın artıq tamamlanaraq yeni bir dövrə qədəm qoymağın lüzumunu bir daha ortaya qoymaqla əslində yeni reallıq yaratmış, sülh formatı yaratmış bir lider kimi Cənab İlham Əliyevin qlobal dünyaya bir mesajı oldu. Ümumiyyətlə, Bəhruz müəllim, Cənab Prezident İlham Əliyev həmçinin forum zamanı Azərbaycan-Ermənistan arasında əldə olunmuş sülhün bir nadir təcrübə olduğunu vurğuladı. Sizcə bu sülhün ümumi digər dövlətlərin mesajı nə ola bilər? Bu barədə nə demək istərdiniz? Bu həqiqətən nadir təcrübədir. Çünki indiki məqamda dövr sülh yox, faktik olaraq dünyada müharibə dövrüdür. Müharibələr hələ yeni qızışır. Eyni zamanda artıq biz faktiki 3-cü Dünya müharibəsinə şahidlik edirik. Bu müxtəlif istiqamətlərdə, hibrid səviyyədə, hərbi qarşıdurma səviyyəsində davam edir. Bəli, tam şəkildə bu özünün tamamilə yeni mərhələsinə qədəm qoymuş bir müharibədir və daha çox qırğınlar, daha çox əhatələr və daha çox yeni texnologiyalar, xüsusən süni intellekt texnologiyaları istifadə etməklə ciddi təhdidlər ortaya qoyan bir müharibədir. Belə bir təqdirdə təsəvvür edin, şimalımızda Rusiya artıq 4 ildən çoxdur ki, müharibənin içindədir. Müharibə bataqlığında hər gün yüzlərlə insan həyatını itirir. Cənubda insanların başına sözün əsl mənasında od yağır. Belə bir məqamda təsəvvür eləyin, Azərbaycan, Cənubi Qafqaz kimi mürəkkəb bir geosiyasi coğrafiyada sülhə nail olur və üstəlik kiminlə sülhə nail olur? Ermənistanı az qala dünyanın yarısından çoxu imperializmi dəstəkləyirdi. Beynəlxalq hüquq bir kənarda qalmışdı. Amma buna baxmayaraq Cənab İlham Əliyev bu niyyətlərə qalib gəldi. Bölgədə sülh üçün əsas yaratdı. Baxmayaraq ki, biz daha irəli gedə bilərdik, müharibənin nəticələrini daha fərqli istiqamətdə apara bilərdik. Amma Cənab İlham Əliyevin özünün də qeyd etdiyi kimi bir yerdə dayanmaq lazım idi və sülhü başlatmaq lazım idi. Bu mənada Cənab İlham Əliyevin Qafqaza gətirdiyi sülh unikal nümunədir. Bu sülhün bugün müxtəlif platformalara daşınması, o cümlədən Bakı Qlobal Forumunun əsas istiqamətlərindən biri olmasına isə
Əlbəttə, bu Cənab İlham Əliyevin təşəbbüsüdür və haqlı təşəbbüsdür ki, bugün dünyanın sülhə ehtiyac duyduğu bir zamanda biz müxtəlif formullar, müxtəlif nümunələr axtarana qədər elə Azərbaycan nümunəsi ortadadır. Biz cəmi 5 il əvvəl Ermənistanla çox gərgin bir münasibətlərdə idik. 5 il əvvəl, 6 il əvvəl müharibə baş verdi. Təkrar 3 il əvvəl aramızda yenidən bir müharibə oldu. Və bütün bunların fonunda biz qısa müddət ərzində, cəmi 3 il ərzində artıq Ermənistanı özümüzün ticari tərəfdaşımıza tədricən çevrilməsi istiqamətində addımlar atırıq. Bunlar yeni bir nümunədir. İndiki qlobal miqyasda proseslərin gedişatı, süni intellekt texnologiyalarının inkişafı, internet informasiya resurslarını, rəqəmsallaşma şəraitində xalqlar arasında barışığa, dövlətlər arasında barışığa nail olmaq çox çətindir. Və belə bir məqamda Cənab İlham Əliyev əgər sülhə nail olubsa, mütləq şəkildə bu formul dünya dövlətləri ixrac olunmalıdır. Ümumiyyətlə, Prezident həmçinin çıxışında birəsə enerji təhlükəsizliyi, milli təhlükəsinin ayrılmaz hissəsinə birəsə çevrildiyini qeyd etdi. Ümumiyyətlə, enerji təhlükəsizliyi nə deməkdir? Bu arada nə demək istərdiniz? Bilirsiniz, hazırda dünyada müharibələrində, dünyada münaqişələrində təməlində resursların yenidən bölünməsi amili dayanır və yalnız bizim bildiyimiz təbii resurslardan söhbət gedirsə, bu yalnız qazıntı yanacağından ibarət deyil və yaxud bu yalnız hansısa dəmir filizlərindən, o qazıntı məhsullarından ibarət deyil. Bu həm də artıq təbii coğrafi şəraitin yerləşdiyi coğrafi mövqeyin nəqliyyat xabı kimi hansısa coğrafiyaya çıxış edə bilirsə, həmin o coğrafiya uğrunda mübarizədir. Artıq o tükənməyən enerjilər var ki, günəş enerjisi, eyni zamanda külək enerjisi, bunlarla bol olan ərazilər artıq özlüyündə təbii sərvət sayılır. Yəni, bax, bunların mübarizəsi gedir və Cənab İlham Əliyev də bu prosesləri çoxlarından daha əvvəl praqmatik qiymətləndirmişdi. Azərbaycana qarşı az qala bölgənin bütün iri dövlətləri çıxdı. Bizim layihələrimizə mane olmaq istədi. Amma Cənab İlham Əliyev qətiyyəti ilə bugün region üçün əhəmiyyətli olan orta dəhlizin Azərbaycan segmentini reallaşdırdı. TANAP-ı, TAP-ı, Bakı-Tiflis-Qarsı, Bakı-Tiflis-Ceyhanı reallaşdırdı. Bakı-Tiflis-Ərzurumu reallaşdı və bütün bunlar Azərbaycan iradəsi və öz imkanları hesabına reallaşdı və nəticə etibarilə bugün artıq çətin məqam yarananda görürlər ki, Cənab İlham Əliyevin layihələri əslində Avropa üçün və bir çox dövlət üçün, yəni 14 dövlət üçün artıq sözün əsl mənasında sığınacaqdır, sözün əsl mənasında xilas yoludur və nəticə etibarilə zamanında uzaq görənliklə reallaşdırılan bu addımlar bugün artıq bəşəri əhəmiyyət daşımağa başlayıb və təbii ki, bugün dövlətlər üçün ən əhəmiyyətli məsələ enerji resurslarına sahib olmaq, enerji ehtiyatlarına sahib olmaq və yaxud ən azından qarşıdan qış gəlir, istehsalat var və s. və ilaxır. Yəni, gübrə istehsalından tutmuş, gündəlik yaşayışa qədər artıq bugün enerji sözün əsl mənasında əvəz olunmazdır və hər hansı dövlətin enerji tələbatlarını qarşılamaq həmin dövlətin dolayısıyla milli təhlükəsizliyində rol almalıdır. Prezident məsələ zaman, məkanın tələbidir də, belə deyək. Tamamilə doğrudur. Siz alternativ enerji mənbələri məsələsinə toxundunuz. Bildiyimiz kimi Qarabağda və Şərqi Zəngəzurda aparılan geniş miqyaslı bərpa quruculuq işlərinin əsas layihələrindən biri də alternativ enerji mənbələri ki, külək enerjisi, günəş enerjisi. Bu layihələr barədə fikirləriniz necədir? Bilirsiniz, qeyd etdiyim kimi Azərbaycan Avropanın enerji təhlükəsizliyinə rol alırsa, bu segment üzərində yalnız dayanıb gözləmək olmaz və Cənab İlham Əliyev də çox haqlı olaraq enerjinin gələcək istiqamətlərini praqmatik qiymətləndirə bilir. Yəni, qazıntı yanacağı bitə bilər. Baxmayaraq ki, Azərbaycanın hələ mövcud ehtiyatları, aşkara çıxarmadığımız ehtiyatlarımız bizim 100 ildən çox bizə kifayət eləyir. Amma buna baxmayaraq Cənab İlham Əliyev alternativ enerji mənbələrindən, tükənməz enerji mənbələrindən istifadə edilməsi və Azərbaycanın qlobal miqyasda enerji təhlükəsizliyində önəmli rol alan bir subyekt kimi rolunun qorunması və rolunun artırılması istiqamətində böyük bir plan işə salıb. Bilirsiniz ki, artıq istər Abşeronda, eyni zamanda Muğanda artıq külək, günəş enerjisi istiqamətində ciddi real nəticələr var. Bilirsiniz, hazırda Biləsuvarda aidiyyatı günəş enerji stansiyası artıq tikilir. Həmçinin Qarabağın təbii coğrafi şəraiti, havanın təmizliyi, günəşli hava və s. bunlar bu sağlamlıq üçün də bir çox ciddi şəkildə bunlar bizə o addımları atmağa imkan verir və digər tərəfdən bilirsiniz ki, Azərbaycan 2030 sosial-iqtisadi inkişafa dair milli prioritetləri müəyyənləşdirərkən Azərbaycan özünün qarşısına qoyduğu məqsədlərdən biri yaşıl artım ölkəsi olmaqdır, sağlam ətraf mühitə nail olmaqdır və bu mənada təbii ki, yanacaq enerjisindən biz imtina edə bilmərik. Bu bir mənalı şəkildə
Azərbaycanda insan kapitalına, inkişafa, digər istiqamətlərə investisiyalar üçün vacib dayaq nöqtəsidir. Amma təbii ki, paralel də olaraq Azərbaycan təbiət dostu ölkə kimi, eyni zamanda sağlam ətraf mühitin, ekoloji problemlərin həll olunduğu proseslərdə qabaqcıl rol alan bir dövlət kimi, subyekt kimi təbii ki, alternativ enerji mənbələrinə də müraciət edir və bugün Qarabağda da bu istiqamət ağırlığın verilməsi əslində bizim həm niyyətimizin, həm də həmin bölgələrin o təbii şəraitin çirklənməməsi, həmin bölgələrdə ekoloji mühitin qorunmasına böyük töhfədir. Üçün böyük töhfədir. Çox sağ olun Bəhruz müəllim, gəldiyiniz üçün təşəkkür edirik, sağ olun. Belə əziz tamaşaçılar və dəyərli izləyicilərimiz, bugünkü verilişimizin sonuna gəldik. Nəzərinizə çatdırmaq istərdim ki, studiyamızın bugünkü qonağı Milli Məclisin deputatı Bəhruz Məhərrəmov idi. Gələn görüşlərə dək.